Salam dostlar, bugün sizə Amerikada maraqlı, yəni başqa ölkələrdən fərqli olan 5 fərqli şey haqqında məlumat vermək istəyirəm. İlk öncə sizə bundan əvvəl bir ətrafı çəkmək istəyirəm. Həyatımızın gözəlliyinə baxa bilərsiniz. Yəqin ki, görürsünüz bütün hər yer, yarpaq, ağacların xəzəli, belə deyək. Bu ağac mənə çox xoşuma gəlir. Üzbəzdəki qonşu İranlıdır həm də. Tərəfdə sakitçilik. Gəzə-gəzə sizə danışmaq istəyirəm. İlk öncə danışaq bizim vergidən, satış vergisi. Hansı ki bir mağazaya girib bir kola alırsınızsa, bunun üzərinə ya mağazanın içində baxırsınız ki, qabağına $10 yazılıb. Amma bu o demək deyil ki, siz $10 verib həmin kolanı alacaqsınız. Çünki satış vergisi var və bu kassada əlavə olunan bir vergidir. Hər bir məhsulun vergisi var və bu vergi yaşadığınız ştatdan, şəhərdən asılı olaraq dəyişir. Yəni bu 4%, 5% da ola bilər, 12% da ola bilər. Amma ümumi götürəndə bir neçə ştat var ki, bunları çıxmaq şərtindən hər yerdə vergi verilir və bu telefonlara, mobil cihazlara, kompüterlərə də daxildir. Və Avropada amma bu yoxdur, həmçinin Azərbaycanda. Amma yəni sonradan əlavə olunma yoxdur. Bu, Azərbaycanda 18% əlavə dəyər vergisi deyilən bir vergi var. Bu əlavə Azərbaycanda əvvəlcədən hesablanıb məhsulun üzərinə qoyulan bir vergidir. Amma burada 12%-də ən bahalı yerdə. Bu daha bir yaxşı bir şeydir. İkincisi refill. Refill nədir? Bir bara gedəndə və ya hər hansı bir McDonald's-a, hər hansı bir yerə gedirsinizsə, orada aldığınız içkini pulsuz yenilirlər. Bu arxadakı ağac da çox gözəldir. Yəni pul vermədən, məsələn, siz hər hansı bir viski almışsınızsa və ya Long Island, hər hansı bir kokteyl almışsınızsa, kol almışsınızsa, nə almışsınızsa, bunu pulsuz olaraq yeniləyirlər. Bu demək olar ki, çox restoranlarda qalıb bu adət. Amma yəni ola bilər ki, bəzi restoranlarda bunu yeni içkiyə görə əlavə pul ala bilərlər, amma əksər restoranlarda almırlar. Yəni barda, klublarda alırlar məncə. Məncə alırlar. Bu Avropada da bu adət əvvəl olub, amma artıq yoxdur, dayandırılıb. Amerikada hələ ki saxlayıblar. Sonra qaytarmaq. Bəyənmədiyiniz hər hansı bir malı qaytara bilərsiniz. 90 gün ərzində qaytara bilərsiniz. İstəyir bu sizin ayaqqabınız olsun, istəyir geyiminiz olsun, istəyir telefonunuz olsun. Hər hansı bir məhsulunuz bu işlənmiş maşınlara aid deyil. Bu biraz uzun çəkən prosesdir. Amma o da mümkündür. Amma bəyənmədiyiniz əşyanı qaytara bilirsiniz. Yəni, heç geyinsəniz belə, məsələn, cızıq düşsə belə, nə bilim, zədələsəz belə, bir o qədər fərq eləmir. Amma çox adi bir haldır ki, Amerikada məhsulu qaytarmaq. Yəni, gülə-gülə heç bir şey demədən aparıb qaytara bilirsiniz. Sonra tips. Yəni, Azərbaycan dilində desək, çayavoy. Azərbaycanda ümumiyyətlə çayavoy, yəni bu tips məsələsi ancaq restoranlarda işlənir, restoranlarda verilir. Amma Amerikada demək olar ki, bütün sahələrdə verilir. Məsələn, bərbərə tips verirsiniz. Tips deyirəm, bir də çayavoy demirəm hər dəfə. Bərbərə tips verirsiniz. Uberə tips verirsiniz. Məsələn, bu deyil hal-hazırda kimsə ağac kəsir. Ağac kəsənə tip verirsiniz. Nə bilim, bütün sahələrdə tip verilir. Bir dənə həkimlərə tip verilməyib hələ ki. Amma geri qalan hər yerdə demək olar ki, verilir. Amma Yaponiyada, məsəl üçün, tip vermə adəti çox pis qarşılanır, çox bəyənmirlər. Kofe, yəni kofe məsələsi Amerikada biraz fərqlidir. Burada biraz çox səs var. Arxaya qayıdacağım. Kofe məsələsi Amerikada fərqlidir. Məsələn, hər tində Starbucks, Dunkin Donut, kofe shopu görə bilərsiniz. Kofe mağazası. Ancaq Amerikanlılar içəridə oturub kofe içmək yerinə daha çox əlində kofesini götürüb gedib mağazada bazarlıq eləməyə və ya shopping eləməyi daha üstün tuturlar. Çünki bu kofe içmək artıq bunların adət halını alıb. Amma Azərbaycanda içmən qarşıq Azərbaycana gedəndə gənclik molda oturub yalandan
Starbucks'ta kofe içirəm, amma əslində vaxt içkisidir. Ya hamıya aid deyil, amma Azərbaycanda bu daha çox oturuşmuş haldadır. Belə, bir də əlavə eləyəcəm. Amerikada bütün apteklərdə, burada məsəl üçün əsas brendlər var ki, Walgreens-di, CVS-di, bunu kimi brendlər. Bunlarda hər şey tapa bilərsiniz. Yəni, qadınlar üçün makyaj, ətir, nə bilim, geyimdən tutmuş hər şey tapa bilərsiniz. Əslində aptekdir və siz girib ora dərmanınızı almaq üçün gedirsiniz. Amma hər şey ala bilərsiniz. Amerikada bir də ki, qeyd edeyim. Amerikada antibiotiki belə gedib aptekdən ala bilmirsiniz Azərbaycanda kimi. Çünki onun üçün əlavə resept, həkim resepti falan olmalıdır. Bir də bu arxadakı mənzərəyə baxın. Videonu bağlayaq. Çox sağ olun, videonu izlədiyiniz üçün təşəkkür edirəm. Yeni-yeni videoları çəkməyə davam edəcəm. Videonu bəyəndisə bəyənməyi, kanala abunə olmağı unutmayın. Təşəkkürlər.